Göranboyun Muzdurlar kəndinə yağan güclü yağış sonradan doluya çevrilib. Nəticədə evlərin dam örtüyü sıradan çıxıb, əkin sahələri yararsız hala düşüb. Birinci yağışla başladı, sonra balaza-baza dolular, sonra başladı dolular böyümə, dolu töküldü. Evimin hər bir şeyinə, qapımdakı bütün ağaca, hər bir şeyə də qadana baxanda adam dəhşətə gəlir. Elə bir günə ki, bomba düşdü, evi dağıtdı. Rayonun Gürzallar kəndində də 100-ə yaxın ev quşu tələf olub, 20-dən artıq iri və xırda buynuzlu malqaranı, körpünü, bir neçə avtomobili sel aparıb, daş, qum, su altında qalan avtomobillərə ziyan vurub. Qeyd edim ki, dünən kənddə Novruzovlar ailəsi də nəvələrinin kiçik toy mərasimini qeyd edirdilər və həyətdə quraşdırılan toy çadırını da sel suları və dolu tamamilə dağıdı. Səs oldu, mağaranın ortası çöktü. O da yaxşı ki, insanların üstə çökmədi. Qabaq solun üstə çöktü. İki tərəfdən də bizə sel tutdu. Bir xeylaq, bir 12 dənə quzumuzu sel apardı, bir 150 dənə cücəm apardı. Sel suları səbəbindən kəndin yollarına da ziyan dəyib, elektrik enerjisinin verilməsində fasilələr yaranıb. Qasırğa başladı, külək, biz də Xalamcıdaydı. Sonradan gəldik, gördük, evin dam örtüyü, çardaq hamısı iflic vəziyyətə düşübdü, yararsız haldadır. 17 kənddə elektrik enerjisinin verilməsində fasilələr yaranmış, gecə saatlarında 16 kənddə yekunlaşdırılmış işlər, hal-hazırda Gürzallar kəndində elektrik enerjisinin verilməsi işləri aparılır.